Aziz izleyiciler, eğer kanalımıza abone olmamışsınızsa videonun aşağısındaki abone ol düğmesini ve zıngırov işaretini basın. Masallı rayonunda 27 yaşlı kadın saklanıb. Saklanma hadisesi rayonun Öncəqala kəndində qeyd alınıb. Kənd sakini 1994-cü il təvəllüdlü Zəhra Əzizovanı keçmiş həyat yoldaşı saklayıb. Xəsarət alan qadın Lənkəran rayon mərkəzi xəstəxanasına satırılıb. Bısaq xəsarəti alan Zəhra Əzizova Boğaz nahiyəsindən əməliyyat olunub. Yaralının vəziyyəti stabildir, orta ağır qiymətləndirilir. Hazırda onun müalicəsi reanimasiya şöbəsində davam edir. Xəstə Əzizov Zəhra Əsker qızı klinikamıza can altı nahiyyənin kəsilmiş, deşilmiş, ağız boşluğunda nüfuz etmiş bıçaq yarası diagnozuna daxil olmuşdur. Xəstədə təcili olaraq əməliyyat aparıldı. Yanaşı olaraq sol bazının dəlib keçən əzələ qan axması müşahidə olundu. Xəstənin vəziyyəti hal-hazırda ağır olaraq qalır. Keçmiş arvadını bıçaqlayan Öncəqala kənd sakini 1984-cü il təvəllüdlü Kəmaləddin Əzizov rayon polis şöbəsinin əməkdaşları tərəfindən saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Qeyd edək ki, tərəflər bir ildir ki boşanıblar. Üç övladlarından ikisi ata, biri isə ana ilə qalır. Böyük ehtimalla ikinci mərtəbədəki mənzildə qaz sızmasından sonra partlayış olmuşdu. Bu böyük ehtimalla budur. İndi gördüyünüz kimi 3 nəfər həlak olubdu, 1 nəfər sağ çıxıbdı, amma qospitala, hərbi qospitala yerləşdirilibdi. Vəziyyəti hələlik ağırdır. İndi qalan axtarış xilas etmə işləri davam etdirilir. Bu bilirsiniz ki, kinoloji xidmətin itləri orada axtarış aparırlar. Əgər orada hər hansı bir onların onlardan reaksiya olmayacaqsa, təmizləmə işləri davam etdiriləcək. Sonra da binanın qalıb qalmaması və sökülüb yenidən tikilməsi haqqında qərar veriləcək. O da konstruktorların qərarından sonra olacaqdır.